Bismillahirrahmanirrahim. Uca Allahımızın bizdən istədiyi şeylərdən biri də bu dünyada yaşayarkən bir neçə şeyə diqqət etməyimizdir. Allahımızın birinci bizdən istədiyi şey budur ki, insan gərək bu dünyada varlıq aləminə diqqət eləyə. Allahın yaratdığı şeylərə diqqət eləyə. Ümumiyyətlə, insan Allahın hər bir yaratdığı barədə düşünsə, diqqət eləsə, bu təfəkkür, bu düşüncə onu Allaha sarı aparıb çıxartar. Allahın and içməsinin də elə məqsədlərindən də biri budur ki, insan Allahın and içdiyi şeylərə Allah insanın diqqətini çəkir ki, insan onlara nəzər eləsin və onların barəsində düşünsün. Düşünsün ki, Allahın varlığın, qüdrətin, Allahın həqiqətin insan tapa bilsin. İkinci, Allahın bizdən istədiyi şeylərdən biri də nəzər etmək, diqqət etmək mənasında insanın öz qidasına fikir verməsidir. Fəlyanzurul insanu ila ta'amihi. Quran-ı Kərim buyurur ki, insan gərək öz yediyi yeməyə fikir verə, nəzər eləyə. İnsan həm həqiqətən də zahiri mənada yediyi yeməyə diqqət etməlidir, həm də elminə ki, o elmi, o bilgini, o savadı kimdən əxz eləyir, kimdən alır. Həqiqətən də bu tarixən problemli məsələlərdən biri olub. İnsan bu iki cür qidaya fikir verməsə, insanın həlakətinə, zəlalətinə səbəb ola bilər. Çünki haram tikə, haram qida insanı haqdan uzaqlaşdırır və əgər insan lazımı yerdən bilgiləri almasa, o da onun zəlalətinə səbəb ola bilər. Ona görə də Quran buyurur ki, həm baxın ki, nə yeyirsiniz, onun halal haramlığına baxın, həm də baxın ki, kimdən nə cür bəhrələnirsiniz, qidalanırsınız və savad alırsınız ki, bunların hər ikisi insan həyatında çox önəmlidir. Quran-ı Kərimin üçüncü istədiyi şey ki, biz onlara diqqət etməliyik, insanın sabahki gün üçün nə tədarük etməsidir. وَلْتَنْزُرْ نَفْسٌ مَا قَدَّمَتْ لِغَدْ. Hər bir insan baxmalıdır ki, sabahına nə tədarük görüb, sabahına nə hazırlayıb. Yəni, qiyamətin gününə, ölümdən sonraki həyata insan nə hazırlayacağı barədə düşünməlidir. Fikirləşməlidir ki, mən burada əbədi deyiləm və əbədi gedib qalacağım bir yer var ki, mən buradan azuqa götürməliyəm. Əleyhissalamın bir gözəl kəlamı var, buyurur ki, Əd-dünya daru ğinən limən təzəvvədə minha. Bu dünya kasıb yer deyil, bu dünya çox varlı bir yerdir, ondan axirət üçün azuqa götürmək istəyənlərə, yəni faydalanmaq istəyənlər üçün, axirət üçün çalışmaq istəyənlərə bu dünya çox imkanları genişdir. İnsan bu dünyadan istifadə edib, bu həyatdan istifadə edib, çoxlu imkanlar əldə edə bilər özü üçün, axirəti üçün və gedəcəyi yer üçün. Ona görə də Allah buyurur ki, hər bir insan sabahına fikir verməlidir. Və ən nəhayət Quran-ı Kərimin Allahın bizdən istədiyi şeylərdən biridir ki, biz onlara nəzər salmalıyıq. Allahın rəhmət nümunələrinə, fənzuru ilə athari rəhmətillah. Quran buyurur ki, Allahın rəhmət nişanələrinə nəzər edin, baxın, Allahın necə dağ, daş, təbiət, qüdrət nişanələridir. Peyğəmbər və onun əhl-i beyti də Allahın rəhmət nişanələrindəndir ki, Peyğəmbər üçün Allah buyurur ki, və ma ərsəlnəkə illə rəhmətən lil aləmin. Biz, ya Peyğəmbər, səni bütün aləmlərə rəhmət olaraq göndərdik. Və digər məsum imamlarımız da Allahın rəhmət nişanələridir. Ümumiyyətlə, Allahın rəhmət nişanələri çoxdur ki, bu həyatda biz bu şeylərə gərək diqqət edək və bu şeylərə diqqət etməyin nəticəsində insan yüksələ bilər, ucala bilər, dünya və axirət səadətini qazana bilər. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.